Hə, Azərbaycan güclənir və bunu gizlətmir. Heç gizlətmək istəmir də və lap əcə bilir. Ona görə ki, dövlət gücünü elə onu göstərmək məqsədi ilə artırır. Ali Başkomandan Silahlı Qüvvələr Günü münasibəti ilə bütün silahlı qüvvələrimizin iştirak elədiyi hərbi təlim izlədi. Əskər və zabitlər, daha doğrusu döyüşçülər qarşısında çıxış elədi. Bu, İlham Əliyevin Strasburgdakı çıxışının başqa məkanda, başqa formada, amma eyni məzmunda davamı idi. Azərbaycanda güclü ordu var. Ordu potensialı günü-gündən möhkəmlənir, güclənir. Ordu quruculuğu bizim dövlət siyasətimizdir, prioritetdir. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə, o cümlədən Şuşada, Xankəndidə qaldırılmalıdır və qaldırılacaqdır. Bu bizim əsas vəzifəmizdir. Bu vəzifəyə biz çatacağıq. Və hər gün, hər an biz bu hədəfə yaxınlaşırıq və bugünkü təlimlər bir də onu göstərir ki, bir addımda biz bu hədəfə yaxınlaşmışıq.